Kürdəmirdə avtomobil qəzası baş verib. Xəsarət alanlar var. Hadisə Ağsu-Kürdəmir imişli avtomobil yolunun rayonun Sorsor kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Hyundai markalı avtomobilin sürücüsü 1989-cu il təvəllüdlü Yusif Məhərrəmoğlu Ələsgərov Kürdəmir istiqamətində hərəkətdə olarkən idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq yolun kənarına aşıb. Qəza zamanı sürücü Yusif Ələsgərov və avtomobildə olan 1992-ci il təvəllüdlü Aytəkin Bilal qızı Ələsgərova müxtəlif dərəcəli bədən xəsarətləri alaraq təcili tibbi yardım maşınının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb və həkim nəzarətinə götürülüb. Hazırda faktla bağlı araşdırma aparılır.